Salyan rayon Piratman Gəncəli kəndində vətən müharibəsində şəhid olmuş Ələkbərov Əli Sahib Selmanoğlunun doğum günü qeyd olunub. Ələkbərov Əli Sahib Selmanoğlu 15 yanvar 1994-cü ildə Salyan rayon Piratman Gəncəli kəndində anadan olub. Əli Sahib Ələkbərov doğulduğu kənddə 9 illik natamam orta məktəbi bitirdikdən sonra 2009-cu ildə Cəmşid Naxçıvansk adına orta ixtisas hərbi məktəbinə, daha sonra Heydər Əliyev adına ali hərbi məktəbə daxil olub. 2016-cı ildə ali hərbi təhsilini kəşfiyyatçı kimi başa vurub. Silahlı qüvvələrin zabiti baş leytenant Ələkbərov Əli Sahib Selmanoğlu vətən müharibəsində göstərdiyi rəşadətə görə ölümündən sonra Qarabağ ordeni, vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Sahibim bugünlərim ad günüdür. O haqqında çox sözlər deyərdim. O həməşə deyərdi ki, ad günümü gəlib evi də keçirdirdi. Anası ilə, atası ilə, qardaşları ilə, bibləri ilə yadı. İndi isə həyatda yoxdur. Allah ona gəni-gəni rəhmət eləsin. Bütün şəhidlərimizə, mən də Əli Sahib balam onların içində. Əli Sahibin ad günüdür. 28 yaşı tamam olur. 2 ildir ad günü cənnətdə işsiz keçirdi. Ancaq Əli Sahib məhzim 26 yaşında qaldı. Mən o elə xatırlayacağım 20 yaşında Əli Sahib. Gəlir, mən o qucaqlayırdım bərkdən. Sıxırdım özümə, deyirdim sən də mənə qucaqla, deyirdi ki, mən sənə qucaqlasam, sənə bağlanmaq istəmirəm, mən istəmirəm sənə bağlanam. Əli Sahibin 28 yaşı tamam olur. Biz onun ad gününü onsuz qeyd edirik. Hər ad günü saat 12-dən sonra iki mən təbrik eləyərdim. İki ildir ki, ancaq məzarını ziyarət edib, yeri məzarın nurlad olsun, yeri cənnət olsun. Sonda şəhidlərin məzarı ziyarət olunub, önünə gül dəstələri düzülüb və ruhlarına dualar oxunub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ayşə Məmmədli, Səmin Şahlaroğlu, Dünya TV.